Bakın, Jurnovskin cavabını İsfendiyar müəllim deyirdi. Sizcə İsfendiyar müəllim düzgün bir strategiyadır doğru cavab vermək, yoxsa Azərbaycan dövləti elə bir cavab verməlidir? Azərbaycan dövləti protokol və etiket normalarına uyğun olaraq bu tipli məsələlərdə notalar verə bilər və s. mövqələr ifadə edir. Amma bugün İsfəndər Vahabzadənin üzərinə gedənlər, İsfəndər Vahabzadədən fərqli şeylər gözləyənlər, niyə düşünmür ki, İsfəndər Vahabzadə təqaüddə olan bir keçmiş məmurdur? Kimə nə aidiyyət var, o nə danışır? Necə danışır? Dövlətin məsuliyyətini İsfəndər Vahabzadə mi daşıyır? Dövlət adına mı çıxış edir? Onun çıxışlarından dövlətin vahid siyasətinə aidiyyəti var mı? Gündə neçə Azərbaycanını öldürürlər Rusiyada, neçə Azərbaycanını asırlar, neçəsini milli məsələlərə görə doğruyurlar, neçəsini də tabutu gəlir bura və Jirinovski kimlərdə çıxır, tövrükdə Azərbaycan toplumu təhqir edir. Niyə onda Rusiya heç bundan narahat olmur? Deyir, o bizim rəsmi siyasətimizin həyata keçirəsi adam deyil. Dumanın üzvü. Böyük bir LDPR qrupunun rəhbəri olan Jirinovski danışanda belə Rusiya deyir ki, o bizim rəsmi siyasətimizi həyata keçirən deyil, müstəqil deputatdır və yaxud da başqa partiyadan olandır. İsfəndiyardan niyə narahatlar cəmiyyət onun üzərinə gəlir? Kimisə təqdir edib. Cəmiyyət bir rəngli ola bilməz. Hey, İsfəndiyar Vahabzadə o cür ifadə edib fikirlərini. Olsun. Sən o cür ifadə etməsən, başqa cür ifadə et. Dövlətdə təmsil olunarsasa, dövlətin özünün etiket normaları var, prinsipləri var və dövlətin yanaşmaları var. Və Azərbaycan-Rusiya münasibətlərinə məsul olan İsfəndər Vahabzadə deyil, Azərbaycan dövlətidir, Azərbaycan hakimiyyətidir, bütövlükdə cavab versinlər və Rusiyaya da çox rahat cavab verə bilərdir. Amma çox təəssüf edirəm ki, Azərbaycan cəmiyyətində İsfəndər Vahabzadənin üzərinə gedənlər oldu bundan bağlı. Kimdir İsfəndər Vahabzadə? İsfəndər Vahabzadə bir təqaüdçü, Azərbaycanı sevən böyük Türkçü, böyük Azərbaycanlı, Bəxtiyar Vahabzadənin oğlu. Bu da fikirlərini belə ifadə edir. Jirinovski kimi bir nadanın, Jirinovski kimi bir siyasətin əxlaqsız klonu olan birinə bu şəkildə cavab verir. Siz nədən əndişə doğurusunuz? Hə, kimsə deyir ki, o etiket normalarını aşır böyük bir xalq haqqında və s. Cavab verdiyi adam da Azərbaycan xalqı haqqında eyni ifadələrdə bulunmuşdu. Biz Azərbaycanda məşhur bir misalı unutmayaq. Döymə taxta qapımı, döyməsinlər dəmir qapını. Nə deyirlər? Ona da o cür cavab alırlar. Ona görə deyirsə, deyirəm ki, İsfəndər Vahabzadəni cəmiyyət müdafiə etməlidir. O da cəmiyyətimizin bir parçasıdır.